Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyevlə Avropa İttifaqının Beynəlxalq və Ümumi İşlər üzrə direktoru Sabine Hensler arasında video konfrans formatında görüş keçirilib. Dövlət Gömrük Komitəsi dünən Dünya Gömrük Təşkilatının Avropa regionu üzrə rəhbəri qismində təmsil olunduğu görüşdə Bergen anlaşmasının müddəaları ilə bağlı fikir mübadiləsi aparılıb. Video konfransda İspaniya Gömrük Xidmətinin öz iradəsi xaricində təmsil olunduğu alt qrupu tərk etməsi xüsusi müzakirə mövzusu oldu. Video görüşdə gömrük xidmətlərinin fəaliyyətinin pandemiyanın şərtlərinə uyğun şəkildə qurulması, beynəlxalq əməkdaşlığın inkişaf etdirilməsi, potensialın gücləndirilməsi, ofislərin gələcək fəaliyyətinin təşkili və tənzimlənməsi ilə bağlı təklif və rəylər nəzərdən keçirilib. Qeyd eləyək ki, 2009-cu ildə Abregen şəhərində imzalanan saziş Ümumdünya Gömrük Təşkilatının siyasi komissiyası, maliyyə və audit komitələrində Avropa regionunun təmsilçiliyinə dair prosedurları özündə əhtiva eləyir. Ötən il Ümumdünya Gömrük Təşkilatı Avropa regionu üzrə Sədr müavini seçilən Azərbaycan həm Şuranın, həm də siyasi komissiyanın sessiyalarında artıq regionun adından çıxış eləyir, Avropa regionu gömrük xidmətlərinin maraqlarını qoruyur.